Hər vaxtın xeyir olsun Çinarə. Bəli, Azərbaycan Xarici İşlər Nazirliyindəyik və burada olmağımızın səbəbi də məhz 5 aprel tarixində Avropa İttifaqı, Ermənistan və Birləşmiş Ştatlar arasında baş tutacaq konfransdır ki, həmin konfransın da məhz qərəzli mövqe sərgiləndiyi nümayiş olunur və bununla yanaşı Yunanistanın Ermənistanla hərbi əməkdaşlığa sövq olunması da qeyd olunur və Azərbaycan Xarici İşlər Nazirliyi bununla bağlı açıqlama yayıb. Belə istərdim Ayxan Hacızadə bizə ətraflı formada həmin informasiyanı diqqətimizə çatdırsın. Hər vaxtınız xeyir olsun Ayxan bəy. Bu kimi qərəzli mövqelər sülh prosesinə xələl gətirə bilərmi? Bildiyiniz kimi Azərbaycan tərəfi dəfələrlə Avropa İttifaqının və ABŞ-nin bölgədə münasibətdə, ümumilikdə siyasəti və addımları barədə dəfələrlə müvafiq, açıq şəkildə şərhlər yayıb, bəyanatlar verib. Məlum olduğu kimi Avropa İttifaqı sırf bölgədə fəaliyyəti zamanı, eyni zamanda Avropa İttifaqının ərazidə monitoring missiyası həyata keçirmək ilə bağlı Praqa görüşü zamanı Azərbaycan tərəfindən müraciət edilib və bu istiqamətdə Azərbaycan tərəfindən razılığı xahiş edilib. Eyni zamanda bildiyiniz kimi Azərbaycan ümumilikdə sülh prosesi zamanı Ermənistan-Azərbaycan sülh prosesi çərçivəsində əsas təşəbbüskar tərəf olub. Buna baxmayaraq növbəti mərhələdə Avropa İttifaqının monitoring potensialı Avropa İttifaqı missiyasına, daha geniş Avropa İttifaqı missiyasına çevrilib və o vaxtdan etibarən bu Azərbaycana qarşı anti-təbliğat kampaniyasında geniş şəkildə istifadə edilib. Digər narahatlıq doğuran məqam ondan ibarətdir ki, Fransa tərəfindən Ermənistana silah və hərbi təchizat ötürülməsi ilə bağlı geniş şəkildə kampaniya aparılmaqdadır. Bu kampaniya eyni zamanda Yunanistan tərəfindən də verilmiş bəyanata əsasən Ermənistanla Yunanistan arasında hərbi əməkdaşlığın genişləndirilməsi barədə geniş planlar da mövcuddur. Bütün bunlar bölgədə sülh və sabitliyə, ümumilikdə sülh prosesinə zərər yetirən əsas amillərdən biridir. Həmçinin qeyd etmək istərdik ki, Avropa İttifaqının silahsız, mülki və eyni zamanda neytral bir missiya kimi fəaliyyət göstərməsi Ermənistanda Azərbaycan tərəfinin daim çağırışlarında əsas mövqelərdən biri olub. Bütün bunlara baxmayaraq, Azərbaycan ərazilərinin 30 ilə yaxın müddətdə işğalına baxmayaraq, eyni zamanda BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsinə baxmayaraq, Azərbaycan tərəfindən bu kimi bir tərəfli və qeyd-şərtsiz dəstək heç zaman göstərilməyib. Şübhəsiz ki, 5 aprel tarixində keçiriləcək konfrans şəffaf şəkildə, tam şəffaf şəkildə həyata keçirilmir, bir tərəflidir və ümumilikdə bölgədə çox ehtiyac duyulan etimad quruculuğu tədbirlərinə və bölgənin inteqrasiyasına xidmət etmir. Bu, eyni zamanda Azərbaycanın bölgədə sülh və sabitliyə yönəlmiş səylərinə də zərbə vurur və hesab edirik ki, bu kimi addımlardan çəkinilməsi olduqca vacibdir. Təşəkkür edirəm Ayxan bəy. Çinarə, bir daha xatırladım ki, Azərbaycan Xarici İşlər Nazirinin sözçüsü Ayxan Hacızadə Azərbaycana qarşı qərəzli mövqe sərgiləyən ölkələrlə bağlı açıqlamaları şərh etdi və mənim çatdıracağım informasiyalar bundan ibarətdir. Sözü yenidən sənə ötürürəm.